Biz sıx təmasda qalmağa razılaşdıq və iyul-avqust aylarına qədər eyni formatda yenidən görüşəcəyik. Bakı FM xəbərinə görə bunu Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel, Brüsseldə Azərbaycan Respublikası Prezidenti İlham Əliyev və Ermənistan Respublikasının Başnaziri Nikol Paşinyan ilə keçirilmiş görüşün yekununa dair açıqlamasında qeyd edib. Avropa İttifaqı tərəflərlə birlikdə hər iki ölkənin və onların xalqlarının rifahı naminə iqtisadi inkişafı təşviq etməkə çalışan İqtisadi Məşvərət Qrupunun işini inkişaf etdirəcək. Mən həmçinin əhalinin uzun müddətli davamlı sülhə razılaşmasının vacibliyini də vurğuladım və Avropa İttifaqı öz dəstəyini gücləndirməyə hazırdır deyə Avropa İttifaqı Şurasının prezidenti çıxışını yekunlaşdırıb.